Salam uşaqlar, bugün KSQ bizdə 4-dür, 10-cu sinifə aiddir uşaqlar. Gəlin başlayaq. Deməli, burada mətn var, onu oxuyum, ondan sonra da suallara cavab verərik. Народные танцы являются частью культуры любой страны. Именно в национальных танцах можно проследить историческую судьбу народа. Xalq rəqsləri hər bir ölkənin mədəniyyətinin bir hissəsidir. Məhz milli rəqslərdə xalqın tarixi təleyini izləmək olar. К тому же в танце как нельзя лучше отражается характер людей. Və deyir ki, üstəlik rəqs insanların xarakterini ən yaxşı şəkildə əks etdirir. Так, дальше. Процесс возникновения и формирования народного танцевального искусства на территории Азербайджана начался в давние времена. Və Azərbaycan ərazisində xalq rəqs sənətinin yaranma və formalaşma prosesi qədim dövrlərdən başlamışdır. Это подтверждают танцевальные сцены, отображенные в наскальной живописи Qobustana. Və deyir ki, bunu Qobustanın qaya üstü rəsmlərində əks olunan rəqs səhnələri də təsdiqləyir. Уже в эпоху Средневековья при дворах правителей на территории Азербайджана существовали танцевальные ансамбли, которые славились высоким мастерством танцовщиков. Və deyir ki, artıq orta əsrlər dövründə Azərbaycan ərazisindəki hökmdarların sarayınlarında rəqqəslərin yüksək belə deyək, ustalığı ilə məşhur olan rəqs belə deyək, ansamblları mövcud idi. Так, на свадьбах и днях рождения воспринимая танец лишь как выплеск энергии под зажигательные ритмы, мы исполняем различные движения, стараясь при этом попасть в такт. Deyir ki, toylarda və ad günlərində rəqsi yalnız bir enerji partlayışı kimi qəbul edirik. Biz alovlu ritmlər altında taktla ayaqlaşmağa çalışaraq müxtəlif hərəkətlər icra edirik. Və indi azaglavti tekst, mətnin başlığı necə qoya bilərik biz? Gəlin baxaq. История возникновения народных танцев, xalq rəqslərinin yaranma tarixi, историческая судьба народа, xalqın tarixi taleyi, процесс возникновения и формирования танцев, rəqslərin yaranma və formalaşma prosesi, ondan sonra высокое мастерство танцовщиков, rəqqasların yüksək ustalığı, наскальное изображение в Qobustani və Qobustandakı qaya üstü təsvirlər. Əlbəttə ki, biz A variantını burada seçə bilərik. Çünki burada bizdə xalq rəqslərinin yaranma tarixindən söhbət gedir. Ona görə də bu başlığı götürə bilərik. Так, ikinci sualımız. Укажите верную последовательность. Yəni doğru ardıcılığı göstərmək lazımdır da. Yəni mətndə necə yazılıbdırsa o şəkildə. Так, deməli burada gəlin baxaq. Часть культуры любой страны. Hər bir ölkənin mədəniyyətin hissəsi. Ondan sonra так, танцы в давние времена. Qədim dövrlərdə rəqslər. Эпоха Средневековья, orta əsrlər dövrü. Ondan sonra высокое мастерство танцовщиков, deməli rəqqasların yüksək ustalığı və 4 tanец лишь как выплеск энергии-də. Rəqs yalnız bir enerji partlayışı kimidir deyə. Biz onda C variantını buradan götürə bilərik. Düz cavab olaraq. Так, dəlşi. Üçüncü sualımız. Так, üçüncü sualımız da belədir. Так. Gəlin hamısına baxaq. Какого утверждения нет в тексте? Hansı deyir ki, deməli, belə deyək də, fikir mətndə yoxdur. В национальных танцах можно проследить исторические события народа. Milli rəqslərdə xalqın tarixi hadisələri, deməli, izləmək olar. Ondan sonra процесс возникновения и формирования народного танцевального искусства на территории Азербайджана начался в прошлом веке. Azərbaycan ərazisində xalq rəqs sənətinin yaranma və formalaşma prosesi ötən əsrdə başlamışdır. В эпоху Средневековья при дворах правителей на территории Азербайджана существовали танцевальные ансамбли. Deməli, orta əsrlər dövründə Azərbaycan ərazisindəki hökmdarların saraylarında rəqs ansambli mövcud idi.
Так, на свадьбах и днях рождения мы исполняем различные движения. Toylarda və günlərdə biz müxtəlif hərəkətlər edirik, icra edirik. Ondan sonra народные танцы являются частью культуры любой страны və xalq rəqsləri hər bir ölkənin mədəniyyət hissəsidir. İndi gəlin baxaq da, deyir ki, hansı yoxdur da, yəni mətnə uyğun deyil. Əlbəttə ki, burada uşaqlar B variantı uyğun deyil bizə. Çünki burada yazıb ki, в прошлом веке, yəni ötən əsrdə deyil, qədim dövrlərdə olubdu. Ona görə mətndə var, B variantını biz seçirik. Так, дальше. Так, dördüncü sualı indi. Так, на какой вопрос... Так, bunu biraz yekeldim. Так, на какой вопрос есть ответ в тексте? Deyir ki, hansı sualda mətnə cavab var. Почему народные танцы являются частью культуры любой страны? Yazıb burada. Burada deməli biz tapa bilərik. Bunun cavabı var. В чем можно проследить историческую судьбу народа? В чем можно проследить историческую судьбу народа? Burada da uşaqlar deməli biz xalqı tarixini necə izləmək olar deyəm. Смотрите, uşaqlar. Deməli, burada hansı suala cavab var mətndə deyirsə, birinci məsələ, почему народные танцы являются частью культуры любой страны? Burada buna yoxdur da, bu suala cavab yoxdur bizdə. Amma в чем можно проследить историческую судьбу народа, da, xalqın tarixini nə də izləmək olar? Biz deyə bilərik ki, məsələn, belə də milli rəqslərdə izləmək mümkündür də, xalqın tarixi təleyini milli rəqslərdə izləmək mümkündür deyə biz o şəkildə oxuduq və var bu mətndə. 5-də установите соответствие, gəlin baxaq. Так, здравствуйте, Гусейн. Здравствуйте, Гасан, ты любишь танцевать? Бирджи. Ondan sonra я хожу на танцы, а ты любишь танцевать? Я сам не могу танцевать, но очень нравятся наши национальные tanцы. Deməli bizdə 1C, 2A oldu. 3 olacaq bizdə. Я могу научить тебя некоторым танцам. Нет, я хочу сам записаться на занятия по танцам. Б. И так будет лучше. Мы должны знать наши традиции и обычаи. Спасибо за совет. Я тоже так думаю. 4D. 4D. Deməli bizdə burada D variantı uyğun gəlir. 6-da 6-cı sualımız дополните диалог по тексту. Диалогу tamamlamalıyıq. Что можно проследить в национальных? Deməli, так. Что можно проследить в национальных танцах? Milli rəqslər nə izləmək olar? Историческую судьбу народа, xalqın tarixi təleyini, в чем отражается характер людей? İnsanlar xarakteri nədə əks olunur? Əlbəttə ki, biz deyə bilirik ki, rəqsdə, правильно? В танцы deyə. Так, в танцы. Yazmalıyıq burada, в танцы. Так, в танцы. И когда начался процесс возникновения и формирования народного танцевального искусства на территории Azərbaycana, deməli, Azərbaycan ərazisində xalq rəqsinin sənətinin yaranma və formalaşma prosesi nə vaxt başlamışdır? Qədim dövrlərdə, davniye времена. Deməli, biz onda A variant burada uyğun gəlir. Так, 6A. Дальше. Burada на свадьбах и днях рождения, воспринимая танец лишь как выплеск энергии под зажигательный ритм, мы исполняем различные движения, стараясь при этом попасть в такт. Deməli, bu cümləyə biz düzgün sual tapmalı, uyğun gəlməyən, bu cümləyə uyğun gəlməyən sual tapmalıyıq. Deməli, burada deyir ki, toylarda və günlərində rəqsi yalnız bir enerji partlayışı kimi qəbul edirik. Biz alovlu ritmin altında taktla, deməli, ayaqlaşmağa çalışırıq, müxtəlif hərəkətlər icra edirik. Və burada indi gəlin baxaq. Tak, 7-də də bunun davamı var. Gəlin baxaq. Tak. Buradadır.
как мы исполняем различные движения, что мы исполняем на свадьбах и днях рождения, где мы исполняем, демели, под какие ритмы мы исполняем различные движения, куда стараемся попасть. Демели, ушақлар, 7-ci sualda biz B вариантını, что мы исполняем на свадьбах и днях рождения, B варианты burada düzdür. Так, burada bu sual deməli o mətnə uyğun değil. 8-də укажите предложение, в котором глагол совершенного вида. Так. Совершенный вид. Burada uşaqlar совершенный вид, yani bitmiş formada da. Ve deyir ki, так, bitmiş formada olan fiili tapmalıyıq. Я люблю петь и танцевать. Mən oxuma və rəqs etməyi sevirəm. Я приобрел новый компьютер. Mən yeni kompüter aldım. Дети собирались идти на концерт. Uşaqlar konsertə getməyə hazırlaşırdılar. Солнце светило ярко да обогревало землю. Güneş parlaq saçır və yeri isidirdi. Они долго искали квартиру. Так, и быстро нашли. Onlar uzun müddət mənzil axtarırdılar və tez tapdılar. Deməli, uşaqlar, biz bitmiş formada fiili tapmalıyıq. Hansıdır? Gəlin baxaq. Deməli, я приобрел новый kompüter. Mən yeni kompüter aldım. Yəni, burada biz deyirik ki, bitmiş, aldı və bitdi. Ona görə də приобрел deyə, что сделал deyə sual veririk. Что сделал? Приобрел. Что сделал? Bilirsiniz də, bu sual совершенный vidə aiddir. Bitmiş, deməli, fiili. Bitmiş formada. 9-da укажите предложение, в котором есть глагол несовершенного вида. Yəni, bitməmiş formada. Deməli, gəlin baxaq. Ученик прочитал книгу, которую ему посоветовали. Şagird ona məsləhət görülən kitabı oxuyub bitirdi. Мастер пришел раньше всех. Usta hamıdan tez gəldi. Все дети вышли гулять. Bütün uşaqlar gəzməyə çıxdılar. Идет сильный дождь, güclü yağış yağır. Ребенок был так счастлив, как будто достал звезду с неба. Uşaq sanki göydən ulduz qoparmış kimi xoşbaxt idi. Və burada əlbəttə ki, uşaqlar что делает? Идет. Hələ gedir. Yağış bitməyib. Ona görə də biz что делает deyə sual verə bilirik də buna. Что делает? Что делает? Идет. Так. Дальше. 10. Onda укажите предложение, в котором есть глагол повелительного наклонения. Yəni əmr formasında hansıdır deyir ki, gəlin baxaq. Tak, yaxınlaşdırım mən. Так, 10. Повелительное наклонение. Именно в национальных танцах можно проследить историческую судьбу народа. Məhz milli rəqslərdə xalqın tarixdəliyi izləmək olar. Процесс возникновения и формирования народного танцевального искусства на территории Азербайджана начался в давние времена. Azərbaycan ərazisində xalq rəqs sənətinin yaranma və formalaşma prosesi qədim dövrlərdə başlamışdır. Это подтверждает танцевальные сцены, отображенные в наскальной живописи Gobustana. Так. Bunu Gobustan qayaüstü rəsmlərində əks olunmuş rəqs səhnələri də təsdiqləyir. Ondan sonra расскажи о мастерстве танцовщиков в эпоху Средневековья при дворах правителей на территории Azərbaycana. Deyir ki, Azərbaycan ərazisindəki hökmdar saraylarında orta əsrlər dövrü rəqqasların ustalığı haqqında danış. На свадьбах под зажигательным ритмом мы исполняем различные движения, стараясь при этом попасть в такт. Toylarda coşqulu ritmin altında biz müxtəlif hərəkətlər edirik. Bu zaman takta düşməyə çalışırıq da. İndi burada əmr bizdən istəyirsə, yəni formasını, əlbəttə ki, расскажи deyirik də. Правильно? Расскажи. Danış. Так, дальше. 11-də. Укажите предложение, в котором нет глагола условного наклонения. Yəni, şərt, belə deyək də, forması işlənmədiyini göstərmək lazımdır. Burada условное, deməli burada şərtdir. Повелительное də, uşaqlar,
əmr formasıdır. Расскажи, danış. Yəni, tak, amma uslovna şərtdir. Deməli, gəlin baxaq. Я бы присел, если бы было месto. Yer olsaydı əyləşərdim, deyir. Tak, uşaqlar, qoy mən bunu biraz bu şəkildə görsədim ki. Так, ага. Я бы присел, если бы было бы место. Дальше. Студент бы присоединился к друзьям, но не было времени. Vaxt olsaydı tələbə dostlarına qoşulardı. Мы с семьей хотели полететь в Италию, но границы были закрыты. Biz ailəliklə İtaliyada uçmaq istəyirdi, lakin sərhədlər bağlı idi. Он бы пошел на танцы, если бы не устал. Yorulmasaydı rəqsə gedərdi. Və если бы была возможно, мы бы отправились путешествовать. İmkan olsaydı biz səyahətə yollanardıq. İndi deyir ki, hansı deməli şərt forması feilinin, yəni işləmir bu cümlədə. Hansındadır? Gəlin baxaq. Deməli, bizdə C variantına мы с семьей хотели полететь в Италию, но границы были закрыты deyə biz C variantı. Çünki niyə uşaqlar? Şərt olanda biz deməli keçmiş zaman feili B hissəci ilə işlədirik. B. Görsünüzmü? Burada da B var, burada da var, o birisində də var. Hamısında var, amma C variantında yoxdur. Deməli, yoxdursa bu şərt forması deyil. Мы с семьей хотели полететь в Италию. Так. Дальше, deməli 11-də B variantıdır. Oy, C variantıdır uşaqlar. 11-də C variantı. Düzgün cavab. Все. Дальше. Так, 11-dir. İndi qalan bu qalıbdır. Bu suallardır. Gəlin baxaq. Так, укажите предложение, в котором есть глагол прошедшего времени. Keçmiş zamanın deyir ki, feili var. Hansı cümlədə? Так, народные танцы являются частью культуры любой страны. Milli rəqslər hər bir ölkənin mədəniyyətin bir hissəsidir. Это подтверждает танцевальные сцены. Bunu rəqs səhnələri təsdiqləyir. Именно в национальных танцах прослеживалась историческая судьба народа. Məhz milli rəqslərdə xalqın tarixi taliyi izlənirdi. Существуют танцевальные ансамбли, которые славятся высоким мастерством танцовщиков. Rəqslərin yüksək ustalığı ilə məzun olan məşhur olan rəqs ansamblləri mövcuddur. Мы исполняем различные движения. Biz müxtəlif hərəkətlər ifa edirik. İndi прошедшее время deyiriksə, burada uşaqlar biz прослеживалась deyə C variantında feil var. Прослеживалась. Yəni, что делала? Прослеживалась. Burada уже görürsünüz, axırı L var burada. Bu şəkildə də L, la, li deyə olanda S mərkəznak bu qayıdış feilin formasıdır da. Yəni, ona baxmasanız da прослеживала deyə. L, la olsa bilirsiniz ki, bu уже keçmiş zamana aiddir. Deməli, C variantıdır. 13-də укажите предложение, в котором есть глагол настоящего времени. İndiki zaman. Deməli, вчера пошел дождь. Dünən yağış yağdı. В зале стояли красивые цветы. В vaзе стояли красивые цветы. Vazada gözəl güllər. Belə deyək də. Gözəl güllər var. Солнце светит ярко и жарко. Günəş parlaq və isti idi. Мы пойдем в школу. Biz məktəbə gedəcəyik və утром пошел снег. Səhər qar yağdı. Və əlbəttə ki, burada светит. Что делает? İndi parlayır da belə deyək. 14-də укажите предложение, в котором есть глагол будущего времени. Deyir ki, gələcək zamanda feili tapmalıyıq. Gəlin, baxaq ona da. Брат купил танцевальный костюм. Qardaşım rəqs kostyumu aldı. Звучит национальная muzika. Milli musiki səslənir. Завтра учащиеся отправятся в путешествие. Sabah şagirdlər səyahətə yollanacaqlar. Мальчику подарили новый планшет. Uşağa yeni planşet hədiyyə etdilər. Девочка сидела на балконе и читала книгу. Qız balkonda oturub kitab oxuyurdu deyir. Və indi burada da baxın. Deməli, bizdə gələcək zamanda olarsa что сделают? Да, правильно? Что сделают deyə
Завтra учащиеся отправятся в putешествие. Отправятся sözü burada gedəcəklər. Da belə deyək. Gedəcəklərsə o da sabah olacaq, deməli gələcəkdir. Ona görə də 14-də biz C variantını götürürük. Və 15-ci sualımız qaldı. 15-ci sualı da ətraflı yazın və sizə tam aydın olsun. Так. Deməli, укажите соответствие, da, burada первое лицо, birinci şəxs, ikinci şəxs və üçüncü şəxsdə necə olmalıdır? Gəlin baxaq. Deməli, burada первое лицо, birinci şəxsdə biz bilirik ki, tak, elə burada da yazın uşaqlar. Первое лицо, birinci şəxsdə tək halda. Bu единственное число, bu da множественное число, da, cəmdir. Bu təkdir. Necə olur? Gəlin yadımıza sayalım. Yadımıza salaq. Ya множественное da мы. İkinci лицоda, ikinci şəxsdə ты, sən. Cəmdə siz. Düzdürmü? Üçüncü şəxsdə necə olur? On, ana. Bu şəkildə yazıram. O deməkdir. Və cəmdə də они. İndi gəlin baxaq. Первое лицоda hansıdır? Так, первое лицоda biz deməli так, первое лицо у нас будет так, baxaq C variantına. Я читаю, sonra я читаю, мы танцевали olacaq и мы находим. Uşaqlar bax, находят deyə burada bax indi yaza bilmirəm. Burada находят sözü C-də. Orada находят yazılıbdır. Amma burada əslində səhv yazıblar. Находим им. Çünki bax elə səhvlər olur da, peçatkalar. Birinci deməli şəxsə olan C variant uyğun gəldi. İkinci лицо, второе лицо. Burada ты, вы uyğun gələr. Düzdürmü? Ты, вы. Deməli, gəlin baxaq. Ты, məsələn, второе лицоda. Ты пишешь. Sonra вы рисовали. Так, правильно? Второе лицо. Ты пишешь, рисовали, и вы найдете. Бах, burada da уже ошибка. Вы найдете. Bax, bu şəkildə olmalıdır. Çünki ikisi gəlir, üçüncü gəlmir. Deməli, ошибка var burada da, yəni səhv var. İdioti. Тогда düzgün olacaq burada. Birinci лицо мы находим. Görsünüzmü? 1C. Bu uyğundur. 2-də так. Ты пишешь, вы рисовали, вы найдете. Deməli, 2-də bizdə A olacaq. Və üçüncü лицоda bizdə hansıdır? Он, она, они, da? Правильно? Deməli, necə olacaq? Он прыгает, sonra они играли, и они найдут. Deməli, 3-də bizdə onda B variantıdır. 1C, 2A, 3B. Bax, bu şəkildə. Sağ olun, görüşərik uşaqlar.